Baxırsınız, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi Türk Şurası Naxçıvan Sazişinin 10 illiyi adlı beynəlxalq konferans keçirib. Tədbirdə təşkilata üzv və müşahidəçi 6 ölkədən nümayəndələr, rəsmi şəxslər, həmçinin 200-ə yaxın qonaq iştirak edib. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası 10 ildir 14 istiqamət üzrə fəaliyyət göstərir. Bu illər ərzində nazirlər səviyyəsində 60-a yaxın görüş, iqtisadiyyat, mədəniyyət, idman və digər sahələr üzrə işçi qruplarının isə 150-dən çox görüşü keçirilib. Həmçinin müxtəlif sahələrdə 30-a yaxın sənəd imzalanıb. Konferans zamanı 2009-cu ildə Naxçıvan sazişinin imzalanmasından bəri görülən bu işlər təşkilatın gələcək fəaliyyət istiqamətlərindən bəhs olundu. Tədbirdə iştirak edən Türk Şurası baş Katibinin muavini Qismət Gözəlov isə bildirdi ki, oktyabrın 15-də keçiriləcək zirvə görüşündə Özbəkistanın quruma üzv qəbul edilməsinə, eləcə də Türk Şurasında müşahidəçi olan Macaristanda nümayəndəliyin açılmasına qərar verəcək. Məhz bunlar Şuranın son uğurlarıdır. Ayın 15-də də 7-ci zirvənin baş tutacaqdır və zirvə toplantısının eyni zamanda mövzusu kiçik və orta sahibkarlıqdır və zirvənin ən önəmli tərəflərindən bir dənəsi də bu il Özbəkistan Türk Şurasına üzv ölkə kimi qəbul olur və zirvədə Özbəkistan Prezidenti tam hüquqlu Türk Şurasının üzv ölkəsi, dövlət başçısı kimi iştirak edəcəkdir. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev isə bildirdi ki, Türk Şurası ölkələri arasında ticarət dövriyyəsi 10 ayda 32% artıb. Sədri onu da əlavə etdi ki, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası inteqrasiya təşkilatıdır. Yəni, əsas məqsədi inteqrasiya prosesidir. Buna görə təşkilat siyasi və iqtisadi əməkdaşlıqdan əlavə mədəni əlaqələrə də böyük diqqət ayırır. Türk Dilli Dövlətlərin bilirsiniz ki, əsas yəni ki, birləşdirən məsələ yəni ki, bizim ümumi irs. Dinimiz və ümumi mədəniyyət dəyərləri, amma bundan başqa hazır ki, mürəkkəb geosiyasi vəziyyətdə bir sıra siyasi məsələlər də gündəmdədir. Onlar müzakirə olunacaq. Eyni zamanda Türk dilli dövlətlər arasında iqtisadi və humanitar əlaqələr inkişafdadır. Düşünürəm ki, bu da zirvə görüşündə müzakirə olunacaq. Eyni zamanda bugün də biz bu məsələləri müzakirə etmişik. Tədbirdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə də toxunuldu. Bildirildi ki, ermənilər işğal etdikləri Azərbaycan torpaqlarında maddi mədəniyyət nümunələrini dağıdırlar. Şuraya üzv dövlətlər bu məsələdə də birgə mövqə sərgiləməlidirlər. Çünki bu abidələr Türk xalqlarının ortaq dəyərləridir. Azərbaycana aid bütün abidələr Türkiyəyə də aid sayılır. Türkiyəyə aid abidələr də Azərbaycana aid sayılır. Ona görə Qarabağda bu abidələrin yıkılması təbii ki, bizim kəndi kültür varlığımızın, kəndi mədəniyyət varlıqlarımızın yıkılması mənasına geliyor və bu, uluslararası hukuka görə də bunların yapılması bir suç. Bununla mücadele içində həm Türkiyə, həm Azərbaycan, başta UNESCO olmaq üzərə bütün uluslararası kuruluşla da mücadele ediyor və bu mücadeləmizdə bir-birimizlə yakın işbirliyi içində bulunuyoruz. Qeyd edək ki, Türk Şurası, Türk dünyası ölkələri arasında dialoq və əməkdaşlığı təşviq etmək üçün yaradılan beynəlxalq platformadır. Aynur Etibar qızı, Cavidan İlhamoğlu, Lider TV.